belə məmləkəti Allah bir dəfəlik dağılsın ki, xalqın canı dincəlsin. Qətiyyən, qətiyyən, bilinməyən, bilinməyən, elə deyil. Xalq öz haqqını tələb eləməlidir. Alo. Alo. Bəli, Tolman. Rəfat kişi, buyurun, siz canlı yayındasınız. Buyurun, görün, nə demək istəyirsiniz? Mən Astaradanla, özüm ziyalı təbəqədənəm, uzun illər təsərrüfat rəhbəri, şəhər, o vaxtın şəhər sənədinin sədri, şəhər icra nümayəndəsi, rayonun bütün aktiv, rayonun bütün görüləsi işlərində faal iştirakim olub. Astara rayonu bütünlüklə hamısı mənə tanıyırlar. Aqsaqqal, xaric edirəm, şikayəti deyim. Bu efirdir. Təqdimat etdim. Buyurun. Mənim şikayətim bir qrup Naxçıvanlı ölümləri Respublikada hökmanlıq edirlər. Aha. Daha prezidentə qarşı gedirlər. Daha prezident onlara aha itibar edir, vəzifəni. Onlar su istifadə edir. Kimlərdir? Səfər Mehdiyev başda olmaqla. Siz Səfər Mehdiyevdən danışmayın. 10 qonqra, siz Astaradan zəng edib, siz Səfər Mehdiyevdən danışdınız. Deməli, Astarada icra hakimiyyətinin başçısı var, Qazanfər Ağayev. Bu, üçüncü rayondur. Üç rayonu üçün də sürüyüb. Üzü yuxarı üzərdəyi. Aha. Bizə də bugün içində deyir ki, mən heç kəsini saymıram. Mən bu rayonun ağasıyam. Amma cənab prezident hər bir icra başçısını qəbul edib və ona bizə deyir ki, Rəfat kişi, Rəfat kişi, konkret fakt deyin, söz yığınağı deməyən, fakt deyin. Va zəng edibsiniz ki, mənim şikayətim var, rayonu dağıdılar, rayonu dağıdı, necə dağıdı? Sizin dayanacağınız var idi? Bəli, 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 bəli. Aha. İndi 5 ildir o dayanacaqda, deməli Qarabağ əlləri, belə də fağır fuqara, belə də kasıb adamlar işləyirlər. Bir dövlətə sədaqətlə qulluq edəmişik. Mən özüm 2 dəfə ağır əməliyyat keçirmişəm. Mən hər dəfə, yəni hər ay 830 manat dərmana pul verirəm. İndi bu günləri 5 ilə yaxındır. Sizin dayanacağı əluzdan alıblar, yoxsa sizin dayanacağı bağlayıblar? Əlimizdən alıblar, bağlayıblar oranı. Özü də... Kim alıb onu? Kim işlədir indi olanı? Oranı indi bu dəqiqə Gömrük Komitəsi işlədir özü üçün. Özü üçün işlədirlər. Kim işlədir Gömrük Komitəsində? Aş terminal işlədir özü üçün. Aha. Özlərindən terminal yaradıblar orada. Yox, torpaq... Torpaq sizin idi, yoxsa gömrük komitəsinin idi? Biz gömrük komitəsi ilə biz müstəqil təşkilat edirik. Biz gömrük komitəsi ilə müqavilə ilə işləyirik. Elə bir ki, biz onlara xidmət edirik. Aha. İndi bizim iş yerimizi bağladılar, amma buna baxmayaraq, Axıcana prezidentin reqonların inkişafında. Bəli. Onun fərmanı var ki, reqonların inkişaf planı. Cənab prezident həmin müəssisənin açılışında şəxsən özü iştirak edir. Aha. Bütün aidiyyəti nazirliklər, aidiyyəti orqanlar neçə vaxt orada iş getdi. Gəldilər oranın açılışını elədilər. Ondan sonra Qazanfər Ağayev gəldi, dedi, baxmayın buranı. Səfər Məktəb dedi ki, vaxtı səkin bağında bağlamışsın. Aha. Çünki bizim əlimizdə sənət var, qanunlu sənət. Biz kimə müraciət edirik bugünə qədər? Bizə deyirlər ki, sizin məsələ araşdırılır. Yox, siz torpağı bələdiyyədən alıbsınız? Bəli, bəli, qanlı şəkildə hər ayda bələdiyyə, hər ildə bələdiyyəyə 5000 manata yaxın pul ödəmişik. Bildim. Məhkəməyə müraciət edibsiniz? Daha kimlərə müraciət edəməmişik? Bu, konkret məhkəməyə müraciət olunur. Səsini eşitdim. Qalqa çaxladım ki, məni də qoşun o verilişə, mən öz dərdimi deyim. Daha ucu, qalaçı dur, intihar eləməyə, mən bütün öz mühəlçi orqanlarda
mən müraciət eləmişəm. Yazmışam ki, mənim haqqımı nə qədər tapdalıbsınız. Əgər mənim başıma ağır hadisə gələrsə, yəni ölüm məni tutarsa, yəni siz hamınız şey daşısınız, məsələ daşıyırsınız. Bildim. Oldu Rəfat kişi. Təşəkkür edirəm. Mən indi özüm... Abi, mən sizə minnətdarım. Sağ olun. Siz haqqı deyirsiniz. Sağ olun. Biz deyirsiniz haqqı deyirsiniz. Düz danışırsınız. Sağ olun. Var olun inşallah. Oldu. Sağ olun. Deməli... Fikir çatı da kişidir. Maraqlı şeydir. Yəni gömrük komitəsi alıb əlindən. Gömrük... Yox. İdra başçısı ne ediblər burada? Deməli... Bu Astara rayon. Hansı? Mən başa düşdüyüm budur ki, bunlar bələdiyyədən böyük bir ərazi alıblar. Həmin ərazidə dayanacaq yaradıblar. Yəni orada bir şərait qurublar. Gömrükdən keçən və yaxud da gömrüyə gedən tırlar gəlib bunların dayanacaqlarından istifadə edib. Orada yəqin ki yeməkxanaları var, nə bilim nələri var, xidmətləri var da bunların. Bu xeyirlə uzun müddət işləyirlər. Və gömrük komitəsi ilə də bunların müqaviləsi var. İndi Qəzənfər nə bilim nə yerdir bu icra başçısı. Yeni gəlib ora. Ağayev, Qəzənfər Ağayev olmalı. Hə, o gələndən sonra Səfər Mehdiyevlə danışıblar, razılaşıblar, bunların əlindən torpaqlarını alıblar, müqavilələrini ləvq ediblər. İndi oranı götürüblər, özününküləşdiriblər. Kişinin dediyinə mən belə başa düşdüm. Yəni icra başçısı deyib ki, bu qədər, o da deyir ki, maşının gecəsi deyir, 8 manatıdır, biz 8 manata saxlayırdıq. Onlar götürəndən sonra maşının gecəsi ilə də 20 manat. Və gömrük də şərt qoyuraq, məcbur gömrük şeylər, maşınlar getməlidir. Niyə? Rayon icra başçısısa, polis rəisi əlin altındadır, dövlət yol polisi əlin altındadır. Onların əli ilə təbii ki, trasta saxlamayacaqlar maşını. Apar saxlamalı da bunların dayanacaqlarında. Və görün, gömrükdə nə qədər maşınlar keçir, günü 20 manatdan nə qədər, bu, hər halda bu hesablama aparılsa, küllü müqdədə orada vəsaitin yenisindən də şey gedir, burada bu söhbət gedir. Hər halda onlar, mən hesab eləmirəm ki, orada daxil olan və çıxan maşınların hesabatını aparırlar. Vüqar bəy, bugün elə Səfər Mehdiyevlə bağlı indi informasiya rast gəldi. Səfər Mehdiyevin bütün qohumları ərzə yazıblar, gömrük komitəsindən çıxma, işdən çıxmaqla bağlı. İşdən çıxmaqla bağlı. Hətta bir yumor günü verilişimizin sonunda deyəsən, bir deyim ki, deyirlər gömrükdə adam qalmayacaq. Belə geçsə, hamı işdən çıxacaq, hər Səfər Mehdiyevlə. Amma biraz məsələyə ciddi yanaşsaq, bu Səfər Mehdiyevlə də bağlı olacaq. Çünki Astara gömrük terminalları ilə bağlı ciddi şikayətlər var idi. Və Səfər Mehdiyev gələndən sonra əgər burada müqavilələrin pozulması varsa, hüquqatların pozulma halları varsa, bələdiyyə vaxtından əvvəl vətəndaşın öz arasındakı icarə müqaviləsində xitam veribsə, gömrük komitəsi burada hansı sövdələşməyə gedibsə, həmin o Astara gömrük terminalı və yaxud da gömrük keçid məntəqəsi, bu məsələ araşdırılmalıdır. Hesab edirəm ki, elə bu günlərdə yerinə düşən məsələdir. Sırf vətəndaşın da xeyrinə situasiya dəyişə bilər.